Elgin Abbaslı 16 may 1991-ci ildə Laçın rayonunun Dəyhan kəndində dünyaya göz açmışdı. 1992-ci ildə Laçın işğal olunduğu üçün ailəsi ilə birgə Sumqayıta köçmüşdü. Onlar Sarıqaya qəsəbəsində məskunlaşmışlar. Orta təhsilini aldıqdan sonra Elgin hərbi xidmətə yollanmışdı. Uşaq yaşlarından hərbiçiliyə marağı olduğundan hərbi xidmət müddəti bitdikdən sonra 2014-cü ildə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olmuş, hərbi xidmətini davam etdirmişdi. Pirəkəşküldə yerləşən hərbi hissədə tibb bölüyündə xidmət etmişdi. Azərbaycan Silahlı Qüvvələrinin əsgəri olan Elgin Abbaslı 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində iştirak etmişdi. Füzulinin, Cəbrayılın, Zəngilanın, Qubadlının, Laçının və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuşdu. Elgin Abbaslı 10 noyabr 2020-ci ildə Şuşa istiqamətində döyüş tapşırığını yerdə yetirərkən şəhid olmuşdu. Sumqayıt Şəhidlər Xiyabanında dəfn edilmişdi. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qayıtdığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Vətən uğrunda medalı, Füzulinin azad olunmasına görə medalı və Şuşanın azad olunmasına görə medalı ilə təltif edilib.